Hə, axır ki canı çıxıb zəng elədi. Bu niyə zəng eləyir? Nə danışacağım, mən bundan sözüm var bundan danışmağa. Deyən burda, özdə. Qay açım danışım görüm bu mıy-mıy səsinlə nə danışacaq. Hə, nə olub? Nədir, yuxuda görmüsən məni, yoxsa darıxmısan? Hı-hı, sən deyəndə. Bura bax, sənə xoş xəbərim var. Ona görə zəng eləmişəm. Xoş xəbər? Nə xoş xəbəri? Sən Allah, Muradla bağlı bir şey deyəcəksənsə lazım deyil. Bəs özümü demişəm, eşitirsən? O yalvarmamış, mən o evə qaydan deyiləm. Yəni, mən sən deyiləm də, biləsən. İstəsən, laf özünə də çatdırarsan, heç bir problem yoxdur. Sən çox gülməlisən, sən elə bilirsən ki, Murad sən evə qaytarmaq istəyir. Hay, hay, Murad səni çoxdan yaddan çıxardı be. Elə ona görə zəng elədim ki, sənə xəbər deyim. Hazırsan? Murad sənə xəyanət edir. Muradın həyatında başqa bir qız var. Yalan deyirsən. Bax, Gülşən, məni əsəbləşdirmək üçün eləyirsənsə, bax, səhv eləyirsən. Murad belə şey eləməz. Elə də qəşən aldadır. Sən gedən gündən səni aldadır. Elə keçən dəfə də görüşə getdi. Telefonla danışırdı. Özüm şəxsən eşitdim. Dedim, sənə deyim. Yalan deyirsən. Murad belə şey eləməz. O məni sevir. Bax, sən məndən acıq çıxmaq istəyirsənsə, Gülşən, eləmə. O məni aldatmaz. Nə pis olasan, nə acıq. Mən sənə deyirəm ki, xəbərin olsun. Sən gedən gündən bu adam sənə xəyanət edir. Bəlkə də elə bundan əvvəl də xəyanət edib, onu bilmirəm, nə yalan deyim. Bəlkə də elə ona görə səni göndərib evdən, onu da bilmirəm. Amma yəni, istərim ki, xəyanət elədiyini biləsən də. Yəni, ağlın varsa bu evə qayıtma. Mən evə qayıtmayayım deyəsən belə eləyirsən, eləmi? Mən sənə deyirəm ki, Murad məni aldatmaz. O belə şey eləyə bilməz. Bax, mənə diqqətlə qulaq as. Bu adam səni sevsəydi, çox istəsəydi, səncə çoxdan gəlib sənə evə qaytarmazdı, hə? Sənə evə qaytarmayıbsa, deməli, istəmir də səni. Başqasını tapıb, onunla görüşür, onunla danışır, sən heç vecinə də deyilsən. Mən deməsəydim, sən bilməyəcəkdin. Heç kəs sənə bunu deməyəcəkdi. Mən xəbərin olsun da, mən sənə fikirləşdim deyə zəng elədim, dedim sənə. Murad eləməz. Yox, Murad eləməz. Murad eləməyəcək.